Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Ümum Azərbaycanımızı, bütün qürbət ölkədə yaşayan qardaş bacıları salamlayıram. Uzat hanım hər birinizi qorusun. Gözəl qardaşlar, gözəl bacılarımız. Bax, belə 60 baş heyvanımız qaldı. Gördüyünüz kimi. Xırda çəkilir qəşi. Hər çəkidə mallarımız var. 8 dənə toxumluq var. Hal-hazırda dəyərli izləyicilərimiz, gözəl insanlar. Bu günləri gördüyünüz kimi, bax, bu temperaturun altında. Bu heyvanlar, bax, bu açıq səmada. Yəni, istəyə, soyuqa çox dözümlü heyvanlardır. Kiloları da ki, 180 kilodan başlayır, yəni xırda çəkilləri. Hal-hazırda heyvanımız demək ki 60 başdır. Buyurub baxa bilərsiniz. Buyurun baxın. Hal-hazırda çəkilər də göz qabağında. Heyvanlar da göz qabağındadır. Buyurun baxın, gözəl insanlar. Deməli, çox alanlara endirimlərimiz də var, gözəl insanlar. Hal-hazırda heyvanlarımız 60 başdır, qalanlar. Gelfortdur, Belqalovdur. Görürsünüz, hamısı göz qabağındadır. İnşallah, Allahımızın ilə. Allah hamı yapıl yetsin. Gəlib alsınlar. Bax, belə xırda çəkili heyvanlardır hamısı da. Buyurun, baxın. Baxın, heyvanlar hamısı, yəni bir 8 dənə toxumluq var içində hardasa. Yəni, mal toxumluğu. Yəni, kim istəyir, birbaşa zəng eləyib, gəlib apara bilərlər. TikTok izləyicilərimiz, YouTube-da Tahir Piriyev yazın. Yəni, TikTok-da elə uzun videolar, mal bazarlarının videosunu qoymuruq. Tahir Piriyev yazın, abunə olun. Daha uzun videoları yəni izləyin. Hal-hazırda bu günləri heyvanlar Samux rayonunun Tatlı kəndindədir. Yasin qardaşın əlaqə nömrəsini qeyd edəcəyik. 055-832-8010 050-723-53-12 Buyurun, baxın.
60 başlı heyvanlarımız kalan yerde. Bax, belə ürəyiniz istəyən, biri-birindən gözəl. Hal-hazırda, bax, açıq, bax, bir dəqiqə 42, dünənki, yəni, sırağa günkü hava 42-43 dərəcə temperaturun altında. Yəni, bu heyvanlar açıq, yəni, günün qabağında. Bunlar 40 dərəcə, 45 dərəcə soyuğa istəyə dözüm olan heyvanlardır. Baxın, yerdən, bax, yerlər, bax, yəni, bunlara daşdan yumuşaq nə versəniz, yəni bu heyvanlar yeyir. Heç bir çətinliyi yoxdur, yəni bu heyvanlarda. Günə də kilo yarım, 2 kilo vəs qoyur bu heyvanlar. Yəni, yerli mal kimi deyil də bu heyvanlar. Yəni, əziyyətini çəkib. Buyurun, baxın. Hal-hazırda gördüyünüz kimi bax, toxumluq. Altmış başdı yerdə qalan malımız. Baxın, yəni, bordağa gedən heyvanlardır. Buna baxın. Altmış baş. Əlaqə nömrəsini bir daha deyirəm. 055-832-8010. Yasin qardaş. 050-723-53-12. Dəyərli izləyicilərimiz, YouTube kanallarımıza abunə olun ki, daha möhtəşəm videolar sizlər üçün gəlsin. Buyurun, baxın. Videomuzu yavaş-yavaş elə bax, burada da yekunlaşdıracaq. İnşallah. Allahın izniylə. Baxıb görüb, bəyənib gəlib alarsınız. 60 dənə gözəl insanlar. Yerdə qalan mallarımız. Baxın, bunlar yerdən, yəni, yerə tökülmüş, yəni. Daşdan yumuşaq, nə olsa yer bu heyvanlar. Günə də kilo yarım, 2 kilo vəs qoyurlar. Bu günlük bu qədər, ayın 15-ci səhv eləmirəmsə. Səhv eləmirəmsə, 15-i 8-ci ay, 2023-cü il. Saat hardasa 1 gün ortaya.